Hər kəsə mərhabalar. Sizlərlə kanalımda buluşmaqdan çox mutluyum. Yeni bir video ilə yenidən qarşınızdayım. Öncəliklə, hər kəsdən kanalımızı izləməyi, like edib bildirimləri açmayı rica ediyorum. Şimdidən hepinizə təşəkkürlər. Hər cayı ilə gündəmdə olmayı başaran oyuncumuz Ebru Şahinlə bərabər kanalımda hoş bulduq. Ebru Şahin Hər cayı dizisi bitdikdən sonra da seviliyor. Hayranları tarafından sevilən oyuncumuzun karelərini, yeni görüntülərini kanalımda sizlərlə paylaşıyorum. Umarım paylaşımlarımı beğenirsiniz. Arkadaşlar, kanalıma abunə olub like atmayı unutmayın. Şimdilik bu kadar. Yeni videolarımla yenidən sizlərlə olacağım. Gülə gül arkadaşlar.